Ukrayna məğlub olsa, Avropa da məğlub olacaq. Yaşananları görməzdən gəlməyin. Çölə çıxın və Ukraynanı dəstəkləyin. Yenyavaz.com xəbər verir ki, bunu Ukrayna Prezidenti Volodymyr Zelenski xalqa müraciətində deyib. Ölkəmizi işğaldan qoruyuruq. Əskərlərimizə yanğın söndürənləri, pilotları, qəhrəmanca vuruşanları sükutla yad edirəm. Mülki şəxslər, uşaqlar yüzlərlə insan həyatını itirdi. Ölkəmizin qorunması uğrunda özlərini fəda etdilər. Buradan Avropa xalqına da çağırış etmək istəyirəm. Səsinizi çıxarın, mübarizəmizə dəstək olun. Çünki Ukrayna məğlub olsa, Avropa da süqut edəcək. Yaşananları görməzdən gəlməyin. Çölə çıxın və bacardığınız qədər bizi dəstəkləyin.